Bora bak yüzüm orada. Bellem izini görmüş diyorlar. Burada da göl düzeltmişler. Kelbezer'de bak bu oğlan bizim kardeşimiz bak oğlan dedik bu oğlan ki hiç nemesin delemediği şey nemes misal gibi kısmet kutsaydan getirdim oğlan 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 böyle diyor. He sağa taraf. Yani, sağa taraf dedi. Bak bu oğlan bu günlerim kardeşimiz kısmetten çay kesin. Çekirəm. 9-cu dəfə çay keçirik. Gözəl Kəlbəcər, gözəl. Bax bu evimizdə baba, ki bəllərinə baxır. O vaxt içimə də tutur. Allah rəhmət eləsin bizə daha yaxşı. Allah rəhmət eləsin. Gözlərinə Görüm bu kadar rəsmə səri odur yoxsa bu. Telefonu eləcəm də oradan oranı yaxşı götür. Gələndə götürürəm mən sənə göndərərəm. O dəmirləri yığıblar böyrünə onun altında yatıblar. Ona bax. Bax kim ona bax ona bax. Ona bax. Ona bax. Yer kimi zəldim orada yatıblar. Ona bax. Verəcəm mən. Çəkdim mən verəcəm. Bu qələ bəldan şeyh bəldan atası rəhmətli Mirzə baba. Bax Malik dayı, Cəlal dayı. Bu evi rəhmətliyimizə də aid. Bizə də məhəllə dayı.